Salam hörmətli izləyicilər. Yeni Günəşli qəsəbəsi V massivi Abad məhəllədə 9 mərtəbəli Moskva Leninqrad layihəli binanın 6-cı mərtəbəsində bir otaqlı 2-yə düzəlmə təmirli mənzili təqdim edirəm. Hal-hazırda ümumi otaq hissəsindəyik. Mənzilin sənədi çıxarışdır, yəni kupça ipotekaya yararlıdır. İstilik sistemi mərkəzi istilikdir, qaz, su, işıq mənzil daxilində fasiləsizdir. Giriş qapısıdır, dəhlizidir. Bina yenidən restavrasiya olunub, məhəllə abadlaşdırılıb. Blok daxilində yeni nəsil liftlər quraşdırılıb. Sanuzel qovşaqları ayrı-ayrılıqdadır, sanitar qovşağıdır, hamam otağıdır, təmirlidir. Bu hissə mənzilin düzəlmə olan otağıdır. Otağın qarşısındakı eyvana mətbəx çıxarılıb. Mətbəxə aid infrastruktur eyvanda quraşdırılıb. Ətrafda məktəb, bağça, bütün növ iaşə obyektləri mövcuddur. Bir daha məlumatları qeyd edim. Mənzil yerləşir 9 mərtəbəli binanın 6-cı mərtəbəsində bir otaqlı 2-yə düzəlmə təmirli mənzildir. Sənədi çıxarışdır, yəni kupça. Mənzil 106 min manata təklif olunur.